Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Qurban olun, mənim dərdimə yanım, mən Sevda Həsənova. Dubaydayam, ginam, Dubayda. Mənim balama, mənə zülüm elədilər. Mənim cavan balam əlimlə getdi, ginam. Mənə yadıran olmadı. 2017-ci ildə balamı gəldilər burada Interpol xətti ilə. Balamı da mənə Interpola bildilər. Balamı tutdular. Tutdular mənim balamı, ginam. Burada saxladılar 3 ay. Buradan göndərdilər Bakıya ki, gəlin, xəbər göndərdilər ki, Bakıya gəlin, tutmuşuq adamızı, gəlmədilər, qurban olum sizə. Mən ki, şikayət eləməyə başladım, gəlmədilər bunun dalıyca. Bir il mənim balam hər həftə çıxıb getdi ki, yəni imza attı oradakı. Bir il müddətində gəlmədilər mənim balama, nə çıxa bildim ölkədən. Nə qala bir qaldı, yə qaldı, it kimi süründü, it kimi, nə işi oldu, nə vizası oldu, heç bir şey. Heç bir şey, eləmədiyimiz bir şeyi bizim üstümüzə yıxıblar, eləmədiyimiz bir şey, əlimizdə, subutumuzda var. Hər bir şeyimiz, mənim balamın dərddən, fikirdən ürəyi partladı. Ürəyi də partladı, bilmədim, beynimdə rah əmələ gəldi. Mənim balamı həkimə belə aparmadan mənim imkanım olmadı. Daha prezidentə müraciət eləmişdim, Meri Bakanıma müraciət eləmişdim, Zakir Qaralaba müraciət eləmişdim. Ramil Yusubova heç kəs səsimizə, səbirliyə qədər getmişdir, heç kəs səsimizə səs vermədi. Mənim balamı babular öldürdülər, mənim pulum olmadı ki, verim günə qutarım. Eləmədiyim iş üçün məndən 40 min dollar pul istədilər, sizə qurban olub, onda da səsimi çatdım. Yalvardım, yatardım səsməsə, indi balam ölüb, mən özüm də axtarışda, mən balamın meydin götürüb, balalarım, iki dənə də burada balam var. Mən balalarımı alıb qoltuqmayıb, meydimi əlimi alıb çıxıb gedə bilmirəm bu ölkədən, ay Allah. Mənə kömək eləyin, ay səsimi mənim eşidin, niyə mənim səsimi eşitmişsiniz, mənim niyə balalarımın səsini eşitmişsiniz, mən bir dənə balanı qurban elədilər, mənim balamı qurban elədilər. Mənim balamı qurban elədilər, öz tamahlarına mənim balamı qurban elədilər. Başqalarından pul aldılar, onların şərin tökdülər mənim balamı, mənim üstümə, gəlin bu Dubaya, gəlin bu Dubaya. Gəlin soruşun görün, mənim və yaxud mənim oğlum nə mamarozalıq edib, nə eləyib, gəlin hamının başına and içirdik ilə, gəlin bir soruşun, gəlin bir soruşun, səsinizə heç kəs səs vermir, bal yetimim qalıb. Morqda sənədimiz qutarıb, uşaqlarım penaltində, mən penaltində, mən axtarışda, mən meydimi alıb burdan çıxıb gətirə bilmirəm Azərbaycana. Ay prezident, ay Mehriban xanım, sizin də evlatlarınız var yine, mənim yetimlərim var yine, mən bir dənə balanı qurban elədilər, balamın dalıyca niyə gəlmədilər, sual verirəm, bu günahkar idisə, bunu axtarışa vermişdiniz, niyə gəlmədiniz dalıyca? Niyə bir il müddətində bunun dalıca gəlmədiniz ki, mənə də götürüb aparaydılar, bir yerdə gələk, əgər günahkar idisə cavab verək, niyə gəlmədiniz? Mənim balam burada həkimə belə gedir, imkanım olmadı, mən balamı həkimə aparım günə, indi imkanım yoxdur, balamı ölkədən çıxardıb meydin gətirməyə imkanım yoxdur, yoxdur, kömək edin, səzimə işirin, Bir insanlıq eləyin günə, humanizmdən danışırsın, bir humanizmli eləyin günə. O boyda 34 yaşında balamı qurban elədilər bunlar, balamı qurban elədilər, səsimizi heç kəs eşitmədi. Eşitmədi səsimizi, eşitmədi. Səsimizi eşidin, səsimizə səs verin, kömək eləyin. Meydimi də götürün, çıxın gəlin günə, meydimi düz aparın, işi araşdırın. Əlimdə mənim subutum daxil etdim, o oğla mən onlara subut eləyə bilmirəm ki, mən eləyə bilmədim, mən balamda mənim də günahım yoxdur. Kömək eləyin, kömək eləyin, kömək eləyin.